Hansı ədalətdən söhbət gedir ki, məhkəmə bugünkü gündə bir də insanlar günorta elədiyi halda bir də məhkəmə gedir. O məhkəmə nətər ədalətli qərar çıxardır? Hansı ədalətdən danışaq? Bugün Bakı Ağır Cinayətlər Məhkəməsində 17 vətəndaşa ümumilikdə 4 milyon manata yaxın ziyan vurmaqda ittiham olunan Nicat Qarayevin məhkəmə prosesi keçirilib. Zərər çəkmişlər məhkəmədə istintaqın obyektiv aparılmamasına etiraz ediblər. Onlar bildirirlər ki, Nicat Qarayevin yaxın qohumu Sokarın Xarici Sərmayələr İdarəsinin rəisi Vaqif Əliyev istintaqın gedişinə müdaxilə edir və təzyiqlər göstərir. Biz zərər çəkmişlər, Vaqif Əliyevin qohumları, Nicat Qarayev, Rəşad, Araz, Bəhruz, bunların bizim bələduzluq yolu ilə 4 milyona yaxın qullarımızı mənimsəyirlər. Bakı ağır cinayətlərdə Eldar İsmailovun apardığı istintaqdan dönə-dönə narazıyıq. Sadəcə istintaqı bir tərəflə aparırlar. Bu günləri biz apellyasiya şikayəti verəcək ki, istintaqın təkrar geri qaytarılmasını təmin eləsinlər. Siz qeyd edirsiniz ki, məhkəmə bir tərəfli aparılır. Ola bilərmi ki, hansısa məmurun sifarişi ilə bu həyata keçirilsin? Vaqif Əliyevin, bəli, sifarişlə, bəli. Vaqif Əliyev kimdir, bir ətraflı? Vaqif Əliyev Azərbaycan Dövlət Neft Şirkətinin Xarici Sərmayələr İdarəsinin rəisi. Şimdi Alazda çalışır o? Vaqif Əliyev o adamdır ki, Türkiyə dövlətində 17 milyard yatırım qoyulmuşdur. Hansı ki, 17 milyard yatırımı əlindən keçən adam görün kimdir, siz bilərsiniz, indi araşdırılsın ki, görək kimdir o. Bütün qohum aqrəbələri hamısı o şirkətdə işləyir. Siz... Oğlu, yeznəsi, Orxan, qayını oğlu. Sizə sizin vəsələtlər niyə təmin olunmadı? Təmin olunmur da, tapşırılmış şeydir. Bir mənalı olaraq tapşırılır. Haradan bizim vəsələtlərimizi qəbul olasın? Bu sərmayədərlərə ümumiyyətlə nə qədər zərər deyir? 4 milyon 100 minə yaxın. Neçə nəfər var? Zərərdəymiş? 17 nəfər. Onların da işlədiyi adam. Onların da hər 17 nəfərin yanında da bir 5 nəfər, 6 nəfər adam var. Ümumiyyətlə götürsən, zərər çəkmişlərin sayı 60 nəfərə yaxındır. Zərər çəkmişlər bildiriblər ki, Azərbaycan məhkəmələrindən ədalətli qərar ala bilməsələr Avropa Məhkəməsinə xarici dövlətlərin Bakıdakı səfirliklərinə müraciət edəcəklər və ən sonda xarici dövlətlərdən sığınacaq istəyəcəklər. Apellyasiya şikayəti. Birinci dövrədə Ali Məhkəmə 2, Avropa Məhkəməsi 3 və son hədd bütün səfirliklərə müraciət eləmək, sığınacaq istəmək. Şəxsən mənim fikrim sığınacaq istəmək. Başqa bir fikrim yox. Məhkəmədən ədalətli qərar gözləyirsinizmi? Xeyr. Hansı ədalətdən söhbət gedir ki, məhkəmə bugünkü gündə bir də insanlar günorta elədiyi halda bir də məhkəmə gedir. O məhkəmə nətər ədalətli qərar çıxardır? Hansı ədalətdən danışaq? Sabaha da yenə tanışdıq məhkəməsi. Mənim fikir odur ki, tez müddətdə bu işi bağlasınlar və bu iş tutarsın. Mənim fikir odur. Yəni, bu dediyimiz kimi də, yəni, sintak da bir tərəfli gedib, gedişat bunu göstərir ki, məhkəmə də bir tərəfli olacaq. Yəni, heç nə. Arada 60-dan çox ailənin bu mənimsəyir. Yəni, Vaqif Əliyev, Orxan Əliyev oğlu, Kənan Sadıqlı, bunların heç biri, istintaqda bunlar verdiyi ifadələrində heç birinin sözü üst-üstə düşmür. Yəni, ondan da əlavə, yəni, heç onlar məhkəməyə də çağırılmıyıb, hansı ki, Orxan Əliyev birinci özü ərizə yazıb, Nicat Qarayevi içəri saldırıb, heç onların özü bunun şahid qisminə də ən azı belə çağırılmıyıb. Ümidimiz ancaq prezidentimizədir, prezidentimizə çatdırmaqdır ki, yəni, bizə kömək olsun. Məhkəmə 13 dekabr saat 15:30-a kimi təxirə salınıb.